Şərəfsiz buna bax. Ölsüz erməni əsiri. 5 nəfəri qrupuq məhv eləmişik, birini yaralamışıq, əsir atarı. Yeriyə bilmir. Bundan xeyli məlumat alacaq. Buna bax. Məlumat alacaq, o biri qruplar haradadır. Bu qrupların yerini təyin edin məhv eləməyə. Nə təbii? İlanı öldürəni sürtdü deyərlər. Səndən xeyli məlumat alacaq. Qəşə açıqlar var. Açıq ilə burada nə gəzirsən?